Salam. Topçubaşı Mərkəzinin növbəti buraxılışında həmkarım Muradla Britaniya daxilində gələn sosial iqtisadi proseslər və onun belə deyək də səbəb olduğu daxili və xarici siyasət dəyişiklikləri haqqında danışacağıq. Xatırlayırsınız sizə biz sentyabr ayında da Kraliçanın öldüyü və demək olar Listrasın hakimiyyətə gəldiyi dövrlərdə Muradla Britaniya siyasətinin ilə bağlı ilk söhbətimizi eləmişdik ki, həmin söhbətdən Murad, sən də xatırlayırsan onu bilmirəm, yadımızda qalan ki, biz əslində Liz Truss hökumətinin belə deyək də, çox da uzun ömürlü ola biləcəyi barədə belə deyək də, inam içində deyildik. Şübhələrimiz var idi ki, bu şübhələrin də doğruluğunu gördük. Əslində bir sıra belə deyək də, ekspertlər, Britaniyada çalışan bir sıra ekspertlər də bu fikirdədir ki, Liz Truss hökuməti davamlı ola bilməyəcək. Və Truss hökumətindən sonra gördük ki, biz Sunak hökuməti gəldi. Belə deyək də, əslində bir mənada bir ciddi köklü dəyişikliklər oldu və bu ciddi köklü dəyişikliklər mühafizəkar partiyanın içində də belə deyək də, bir mənada mübarizəni sanki biraz söndürdü. Çünki çox alovlu mübarizə gedirdi. Həm Johnsonun uzaqlaşdırılması vaxtı, həm Trussın hakimiyyətə gətirilməsi vaxtı. Və bütün bu proseslər bizi tamamilə yeni bir Britaniya imici ilə qarşı-qarşıya qoydu və yaxud bu imicin belə deyək də, alladıcı olub olmadığı ilə bağlı sənə söhbət eləmək istəyirəm ki, həqiqətən indi görünən Britaniya real olaraq arxa planda belə deyək də, hər hansı bir nəyisə gizlətməyə mi çalışırlar, yoxsa real olaraq həqiqətən də Britaniyada bir ciddi dəyişikliklər baş verir. Bu barədə danışmaq istəyirəm. Xüsusilə sənə istəyirəm ki, ilk olaraq bu iqtisadi problemlər haqqında danışırsın. Çünki iqtisadi problemlər sanki ilk mərhələdən elə görünür ki, Ukrayna müharibəsi ilə bağlı bir situativ vəziyyətdir. Ukrayna müharibəsinin səbəb olduğu, belə deyək də, proseslərdən qaynanan bir situativ, xarici faktorlardan qaynanan situativ məsələdir. Amma getdikcə görünür ki, Britaniya iqtisadiyyatında struktural problemlər var və bu struktural problemlərin də həll olunması üçün Sunak hökumətinin belə deyək də, ciddi adımlar atması lazımdır, elə görünür indiki mərhələdə. Sən necə fikirləşsin, bu böhranın İngiltərə çıxmaq ehtimalı nə qədərdir və yaxud necə reaksiya verəcəkdir bunu? Salam, hörmətli tanışaçılar. Cəvidan salam. Sən verici sualın çox böyük oldu və məncə bunu bir neçə mövzə bölmək olar. Məsələn, o ki, qaldı elə bil bu Britaniyanın planlarına, amma sən demiş, İrtlarının hansı hansı strateji niyyətdə olduğu barədə düşünsək. Yəni, burada maraqlı bir məsələ var, hansı ki yəni son vaxtlar mainstream mediyada gedir ki, ümumiyyətlə o Brexit proses fenomeninin, o hadisəsinin kökləri, əsl səbəbləri o qədər qeyri-aydın olub ki, ondan sonra yəni istər bir tərəf istər xarici ölkələrdə onunla bağlı dedim bu konspirativ çünki demək olmaz çünki həqiqətən məsələ oldu ki tam köklü səbəb axtarılır tapa bilmirlər. Yəni onun ancaq hökumətin yəni öz mövqeyini gücləndirmək istəyi kimi yazmaq çətindir. Çünki həqiqətən çox böyük yəni sual çox böyük bir gəlmiş və mən inanmıram ki yəni kəsif partiyasının dövlət elitaları onu başa düşmürdü. Ki həqiqətən, məsələn, birisən Brexit baş versə ki, bunun uzun müddətli nəticələri necə ola bilər? Yəni mən təbii ki, çox adam inanmır ki, onu düşünülmürdü. Və ona görə də yəni, bu 2016-dan bəri bu plan müxtəlif fikirlər, müxtəlif konsepsiyalar yerli sürülür. Və təbii ki, buna da ancaq belə deyək, dolayı sübutlar var. Yəni biz insanlar, yəni dünyada baş verənləri, hökumətdə baş verən prosesləri, dəyişiklikləri, hansı qərarlar, verilən qərarları, yəni təhlil edərək aslında nəsə bir nəticələrə gəldilər, amma yenə də belə hələ ki bir aydınlıq yoxdur məsələdə. Yəni təbii ki bizim də fikirlərimiz var buna bağlı. Yəni o ki qaldı verdim, o konkret olaraq o son proseslərə. Yəni həqiqətən məsələn yadımda da sentyabrda biz onu danışarkən mən o fikir eləşirdim ki bu Liz Truss yəni ya nəsə bir yeni bir səhvə aça biləcək bu partiyasının tarixində ya da ki
qısa müddətdə deyəndə ifasa uğrayacaq. Amma yəni yeni səhifəyə düşməsi. Dedim ki, o ikinci potensialı yox idi. Hə, yəni ki, o ikinci sənaryonun ehtimalı elə belə başdan böyük göstərildi və elə də oldu. Və ona həqiqətən onun istifa verməyinin səbəbi də iqtisadi idi. Oktyabrda o vaxt yəni yaxın müdafiqi sayılan Maliyyə Naziri mini büdcə konsepsiyasını dəyişdirmişdi və o, yəni, o məsələ o idi ki, yəni daha çevik, daha belə desək, qəbul ola bilən bir maliyyə planları reallaşdırmaq imkanı olsun və o da iqtisadını canlandırmağa, ölkəyə bir yəni ilk sətinə yəni pul necə deyirlər, pul buraxmağa gəlməsin. Necə ki, elə ki, ABŞ, bütün Avropa ölkələri əvvəl koronavirusla bağlı, sonra indi Ukrayna müharibəsinə səbəb olduğu böhranla bağlı. Amma bu işləmədi, bu işləmədi və nəticədə bu qərardan sonra, yəni sonra saatlar ərzində o funt sterlinq sürətli düşməyə başladı. Və nəzərə alaraq ki, Britaniya öz maliyyə sektorundan asılı olan bir iqtisadiyyatdır. Təbii ki, artıq bunu listasına heç kim bağışlamazdı. Və o da yəni istifa verdi. Onun yerinə gələn adam Rishi Sunak. Bakı tarixi, yəni ilk elədim Asiyalı əsilli baş nazir. Ümumiyyətlə, yəni böyük ehtimalla ilk elə Disraeli-dən sonra, yəni Yahudi olan Disraeli-dən sonra yəni ilk elə bir geri Britaniya baş nazir. Maraqlı bir figurdur. Yəni adam daha çox öz iqtisadi background-dan tanınan bir şəxsiyyətdir. Yəni kapativ sektorda necə deyirlər, o formalaşıb, yəni bir peşəkar kimi, bir şəxsiyyət kimi orada özünü göstərib. Yəni uğurlu menecer kimi, yəni City-də çox böyük nüfuz qazanmış bir adamdır. Və ümumiyyətlə 2020-nin əvvəlindən, yəni hələ məsələn Boris Johnson var, o ilk belə deyim, o mövqeyə zəifləməyə başlayanda Britaniyanın iqtisadi sağlamlığına bağlı rahat olanlar sırf Sunak'ı bunu bir növ həll edə biləcək bir figur kimi görürdülər. Çünki həm də onda etibar var idi. Həm də ki, məsələn, Johnson, Truss və o konservativ partiyasının bu cür, bu qanadı fərqli olaraq, bu Sunak daha çox pragmatik, daha realistik bir siyasətçi kimi tanınırdı. Və belə deyim, yəni böyük ihtimal, böyük əksəriyyətinin proqnozları düz çıxdı bu baxımdan. Həqiqətən, o oktyabrdan sonra, bu Sunak baş nazir olandan sonra Londonun bir maliyyə mərkəzi olaraq bölgələri aşağı-yuxarı sabitləşdi. Yəni orada yəni böyük risk, yəni artıq nəzərə alınan bir kapital axını idi. Bu risk o idi. O ona qarşısını ala bildilər. Bəli. Amma yəni düzdür, yəni ki, Britaniyanın iqtisadi problemləri strukturaldır və bunun barədə biraz danışmaq lazımdır. Yəni məsələn bir sonucu araşdırmaların birinə əsasən, mütləq o Brexit-dən sonra elə bir ki, Britaniya elə bir ki, öz potensial GDP-sindən haradasa bir 12% itirdi. Yəni, məsələn, 2-6 il ərzində, yəni bu hər il 1-2% da çox böyük rəqəmdir. Böyük rəqəmdir, əlbəttə. Və investisi baxımından daha da çox daha böyük rəqəm. O səhv etmirəmsə 20-25% arasında, yəni çox böyük rəqəmdir, əlbəttə ki. Mütləq, yəni, Britaniyada investisiya, yəni investisiya olaraq, yəni xarici investisiya olaraq. Yəni, uzun müddətdə o qədər də belə deyim də açıq hesabın. Yəni o da səbəb oldu ki, o da daha çox əbəki Britaniyada stavka maliyyə sektoruna dedi ki, pul dedilər, loader da pul özü gəlsin Londona, orada işlənsin. Eyni zamanda məsələn bu Avropa İttifaqının əsas ölkələri məsələn Fransa, Almaniya, İtaliya ilə müqayisədə məsələn Britaniyada sənaye inkişafına əhəmiyyətlə belə deyim o istehsal yenilik iqtisadi inkişafına o qədər də yəni, niqət ayrılmadı. Bu da Margaret Thatcher dövründən yəni, gələn bir, yanaşmadır. Bəli, amma yəni, yenə də bura gəlmək ciddidir əlbəttə. Və Britaniya məsələn siyasi bu irdasında indi elə bir fikir var ki, biz ki, Brexit, o sərt Brexit deyə çox yəni belə Bartın da çox elədik. Yəni və əslində etdiyimizdən daha çox
kabahatli və bizim evdeki iqtisadımız onu dözə bilmir. Öz kapasitlərini düzgün hesablayamadılar. Bəli, hə, bir növ elə demək olar. Məsələn, Theresa May vaxtında, yəni May və onun yaxın bir çevrənin yaxşısı o idi ki, biz gərək Avropa İttifaqından parça-parça elə bir razılığa gələk. Məsələn, o sahədə ki, biz Avropadan ümumiyyətlə harici investisiyalardan, harici ticarətdən, insan axınını asılıyıq. O sahələrdə biz gərək Avropa İttifaqının qanun vericiliyi saxlayaq ki, orada biz əvvəlki kimi işləyə bilək. Məsələn, daha çox istehsal sahələrinə aiddir bu sənayi, məsələn, təhsil ola bilər. Çünki məsələn, təhsil edirik ki, məsələn, yəni bu Brexit-dən sonra Avropa tələbələri də məsələn, Britaniyaya gəlməyə daha çətinləşə bilər. Yəni artıq bu baş verir. Yəni bu cür sahələrdə onu saxlayaq. Əlbəttə ki, digər sahələrdə isə, məsələn, daha çox xidmət sektoru, maliyyə sektoru, orada biz maksimum müstəqilə gedək. Və o vaxtı, məsələn, həm bir tərəfdən Britaniya Teyzeməyin hükümətinin zəifliyi ücbatından, bir tərəfdən Avropa diplomatlarının bir növ acıqlı verib ki, Britaniyaya doğru revanşist gitmək istəməsi ücbatından bu fikirlər çox qabağa getmədi və də nəticədən Johnsonun belə sərt yanaşması qalib gəldi. Amma bu fikirlər yəni, indi irəli sürülür və məsələn, Rishi Sunakın fəaliyyətindən də görünür ki, bu adam Avropa İttifaqından əlaqələri bərpa etmək niyyətindədir. Məsələn, o bir nəsələ var ki, məsələn, Boris Johnson dövründə, yəni ki, o Avropa ilə, o, məsələn, Avropanın birgə hüquqi rejimləri, razılıqların 2024-cü ildə sunaş admasının bağlı bir qərar verildi və əgər heç bir ki, dəyişiklik edilməsə, orada məsələn, bir il sonra o daha, o, belə deyək, kəsinti daha kəskin olacaq, yəni daha güclü olacaq və daha çox hiss olacaq. Ona görə yəni bu dəqiqə məsələn Britaniya hökuməti çalışır ki, bu bir növ bəzi sahələrdə, bəzi məsələlərdə bir növ ki, geri qayıtsın. Üstündə İrlandiya məsələsi çox həssasdır. Çünki məsələn, əgər məsələn o Johnsonun bu qitəsindən nəticələ alsa, o məsələn deməkdir ki, məsələn İrlandiya, məsələn Şimali İrlandiyanın, hansı ki, yəni Britaniyanın ərazisidir, tariflər tədbiq etməyə başlayacaq. Bu da çox böyük siyasi zərbə olar. Şimali İrlandiyada vəziyyətin yəni geri stabilləşməsi nəticələnə bilər, çox yəni, rahatlıqla. Nəzərə saxlamaq lazımdır ki, məsələn, ABŞ hökuməti də, demokratik hökuməti həmişə İrlandiya məsələsində agahdır. Siz də məsələn bilirsiniz ki, Biden, Joseph Biden özü İrlandiyanın əsillidir və onun üçün məsələ vacibdir. Ona görə də məsələn, yəni ki, bu və gələn il o bir növ Avropa İttifaqı ilə münasibətlərin daha bəyədində idarə olunan və daha yəni bir litmus testi, necə deyirlər, win-win o məntiqinə qayıtmasına belə deyək, doğru olacaq. Amma təbii ki, heç kim deməz ki, yəni bu, məsələn, çünki Avropa İttifaqının özündə də daxili proseslər bildi, məsələn, çox ciddi. Almanya, Fransa. Özləri çox ciddi böhrançısındadırlar, ona görə bir... Və ki, bu dəqiqə ki, onların bu, bir ittifaq olaraq, hansı bir belə bir prinsipial məsələdə razılığa gələ bilməsi ilə bağlı şübhələr var. Bəs, Murad, elə Liz Truss-dan danışanda irəli sürdüyümüz məntiq əsasında bir sual vermək istəyirəm. Daha doğrusu o mövzuya, o mövzuda bağlı fikir öyrənmək istəyirəm. Deməli, biz Truss-ın vaxtında dedik ki, Truss əgər uğurlu ola bilməsə, onda konservativ partiyanın daha bir şansı olacaq ki, biz əslində orada demişdik ki, maliyyətçilər gələ bilər, menecerlər gələ bilər. İndi Sunak hələ ki başladığından bəri bir blandıra yol verməyib. Yəni ciddi səhvə, ciddi belə deyək də, yanlışlığa yol verməyib ki, hansı ki belə deyək də, daha yenidən seçkilərlə bağlı çağırış eləsin. Çünki hal-hazırda mühafizəkar partiyanın ən çox qorxudan senari odur ki, erkən seçimdən bağlı çağırışlar yenidən güclənsin ki, Truss-ın dövründə, Truss-ın vaxtında ki, bu xeyli səslənirdi. Və bu proses ümumiyyətlə mühafizəkar partiyanın hakimiyyəti itirməsinə gətirib çıxara bilər ki, çox böyük ehtimal ki, itirəcəklər. Yəni, bunlar
bir daha da üçüncü baş naziri saxlaya bilməsələr hökumətdə. Əslində bu dalbadal 5-cidir. Yəni nəzərə alarsan Cameronun yəni düzdür. Elə bir ki bu böhran bir ki zərif böhran Johnson var dövrünə başladı. Johnson bəli onun. Amma böhran əslində Theresa May idi. Yəni yadımdadırsa 2018-dən bəri o il ərzində demək olar ki parlament ancaq hər gün ancaq Brexit-lə danışırdı. Heç bir razı gələ bilmirdilər. Və əslində o demək olar ki okey yəni 4-cü böhranın başlanacağı yəni. Mən legal səlahiyyət müddətini nəzərdə tuturam. Yəni illegal səlahiyyət müddətini belə 2019-da onun seçkisindən biz 2024-ün sonuna kimi aparacaq. Mühafizəkar partiyanın bu ilə qədər, yəni 2023-ə qədər belə hakimiyyəti saxlaması əslində çox böyük mübahisə, müzakirə mövzusu idi ki, saxladıqlarını görürük. İndi Sunak yenidən, belə deyək ki, məsələn deyək ki, mart ayına qədər prosesləri nəzarətdən yenidən çıxsa, səncə burada İngiltərədə başqa qüvvələri, xüsusilə qeyd edilən Labour Partinin yüksəlişi nə qədər realistik bir yanaşma olacaq, yəni bunun... Mart ayında bir sual var idi burada. Məsələn, niyə məhz mart ayı? Məsələn, dedim. Məsələn, mart ayına kimi, məsələn, mart ayına kimi Sunak hökuməti tutaq ki də iqtisadiyyatda belə deyək də, canlanma yarada bilmədi və bu yenidən müxalifəti aktivləşdirdi. Erkən seçki çağırışlar elədilər ki. Burada məsələ çox maraqlıdır əslində. Həqiqətən rəqəmlərə baxsan, yəni bu il ərzində o leybaristlərin elə bir ki, qaydışı, yəni Yəni tarixdə elə bir ki, belə deyim də, bir eyni istibarəli olmayan bir proses oldu. Çünki yəni, harasa dəstək reytingi 23-24%-dən bir növbə qalxdı, bir yana 50%-ə çatırdı. Amma, okey, yəni, belə deyim, bütün sorular göstərir ki, həqiqətən elə bir ki, gələn seçkidə Rebaris'da çox böyük bir... Favorit deyəm. Yəni, qəlbə qazanmalıdırlar və kəsələçiləri faktiki olaraq, yəni ki, onların bir... onun ilə çox davam edən bu hökmdarlıq dövrünü yəni bizdən belə bir istəyəcəklər. Amma burada bir şey maraqlı trend var. Birincisi, yəni Meta Sokola göstərir ki, bu Britaniyadan sonra, Brexit'dən sonra ictimai fikirlər, gözləntilər, bu dillər, bu üstünlükler çox sürətlə dəyişir. Çox, həqiqətən ki, o bəzən olur ki, hansı bir vacib məsələlərlə bağlı bir ay ərzində, yəni, çox kəskin dəyişiklər baş verirdi. Bu bir. İkinci, məsələn, o dəstəyin keyfiyyəti məsələsi də çox vacibdir və mən elə gəlir ki, məsələn, bu faizə daha çox elə bir ki, Leibolistanın bilən-bilə popüler olmağı yox, daha çox konservativlərin özünün elə bir... Onların bütün bu qalmaqalları, siyasi çaxınlaşmaları həqiqətən seçkiləri onlardan üz döndürmə məcbur etdi. Amma bu demək deyir ki, elbək ki, bu Leibaristlərin dəstək verdiyi bu siyasətə, təklif etdiyi siyasətə dəstək həqiqətən o qədər yüksəkdir. Ümumiyyətlə, bu sualı yandır ki, Leibaristlərin indiki liderin, Keir Starmer'ın, ümumiyyətlə, yanaşması nədir? Nə eləmək istəyir? Yəni, çox məşğul siyasi şəhərçilərdir, özləri açıq-açıq sual verirlər ki, yəni, yaxşı, biz bildik ki, sən elbək ki, bu məsələn, kəsələsə liderlərdən daha daha stabil, daha elə bir itibarlı. Amma ki, xilq olaraq nəyə təklif edir? Və ikincisi, o təklif etsə də nəyə edə biləcəklə bağlı bir adlılıq yoxdur. Çünki, məsələn, ənəvi olaraq Leibaristlər daha prososial siyasətin tərəfdarları idi, yəni solçu demək olar. Amma, məsələn, maraqlı bir məsələ var. Boris Johnson özü 2019-da seçki platformasında bir çox sol yönümlü fikirləri əslində nail etmişdir platformasında. Sırf iqtisadiyyatla bağlı. Yəni, onun məsələn, əsas mesajlanan biri Britaniyanın böhranda olan regionlarının əsas şimalda, şimal şərq, onların canlandırılması, yəni orada emisiyan cəlb olması, ki, orada məsələn, o struktur çizilik parada həll olması kimi məsələlər gündəmə gətirmişdi və həqiqətən özünü bir hal, belə deyim, bu kəsib halqa, kəsib görməyən bir kütləyə yaxın bir adam kimi göstərmişdi və o vaxtı onu kömək elədi və varlasılır ki, ənəvi olaraq həmişə Leibaristlərə səs verən bu regionlar birdən-birə elə ki, konservasiya keçdi. Amma düzdür, təbii ki, ondan sonra Covid oldu və Covid də bir çox imkanları heyli, belə deyək, məhsul etdirdi, amma yenə də bunu məsələ olur ki, Britaniya, elə ki, Avropa, əksər Avropa ölkələrindən fərqli olaraq, yəni, eyni rahatlıqla sosial yönümün siyasət keçirə bilməz. Çünki bu istəyirsə, deməkdir ki, bu gələk
vergiləri artırsın. O da ki, artıq mən deyək, artıq bu yəni biz yəni istehsal yönümlü yəni xırda və orta məsəl biznesə artıq vergilər böyükdür. Onların daha da qaldırılması yəni nazirə sorğu olacaq. Qalıb maliyyə sektoru. Hansı ki, həqiqətən çox yəni böyük mənfəətə gətirir. Amma məsələ odur ki, o Britaniyanın son 40 ilinin iqtisadi modeli də o maliyyə sektoruna maksimal sərbəstlik vermədən ibarətdir. Bu da Britaniyaya trilyonlarla yəni xarici pul gəlməkdir. İndi məsələn bu okey, sual olur ki, Reybas hökuməti bunu gedə bilərmi? Yəni orada nəzərə almaq lazımdır ki, məsələn bu maliyyə elitlərinə çox nüfuzludur. Əgər məsələn Listrasın bu tez getməyinin səbəbi də onların təsiri idi, yaşaması idi. Və burada başqa bir məsələ var. Yəni əlbəttə liberalist və konservatorlar arasında seçimdə düz deyirlər ki, bu dəqiqə liberalistlərin böyük üstünlüyü var. Məsələn, Somali ərazisində 40%-dən aşağı düşməyib. Bu dəqiqə 41%-dir. Məsələn, konservatorlar hansı 23%-dir, 24%. Amma yəni başqa məsələn oktyabr ayında, oktyabr noyabr arasında vaxt başqa bir sol keçirildi. Məsələn, Keir Starmer yoxsa Rishi Sunak daha etibarlı baş nazir kimi daha etibarlıdır. Və məsələn, analiz budur ki, yəni o nəticə demək olar ki, bərabər oldu. Hansısa o hərəsi 35-30% yığdı. Yəni demək olar ki, yəni bu liberalistlərin bu reytinqi əslində Keir Starmer'ın şəxsi uğuru deyil. Yəni onu açıq hər dəfə məsələn böhranda olan bu qədər yəni problemlə üzləşən konservativ partiyasının liderlərini faktiki eyni gördü. Yəni əgər məsələn bu ərazidə məsələn Sunakın elə bir siyasi uğurlu olsa, məsələn Avropa İttifaqından bir hasılat gələ bilsə, iqtisadi bir növ stabilləşdirə bilsə, yəni bu onun əslində onu vəziyyəti ciddi şəkildə dəyişdirə bilər. Məsələn, zənn etsək ki, məsələn bir ərazidə konservativ hökumət böhransız, belə o qalma-qalsız yaşaya bilsə, hər şey çox sürətlə çönə bilər. Məsələn, hətta elə bir məsələn, Starmer'ın şəxsi reytingi, onun baş naziri yararlılıq məsələsi var, o sol verdi. Əslində onun partiyasının reytingi heyli aşağıdır. Hansısa, məsələn, partiyasının reytingi 40%-dən çoxdursa, bu Starmer'ın şəxsi reytingi 33-35%-dir. Yəni bu deməkdir ki, yəni, o, yəni həqiqətən əmək vəziyyət sürətlə dəyişsə, o elə bir ki, onu təzədən, o üstünü təzədən qaytarmaq, bir nəsə bir qeyri-adi bir hərəkət eləmək bacarır, adama oxşamır. Yani. Şəxsi karizması zəifdir. Yani. Şəxsi karizması zəifdir və partiyasının gətirdiyi, belə deyək də, nüfuz və partiyasının adını istifadə edərək özünü Trump ilə eləməyə çalışır. Əslində, Avropada bir sıra partiyaların problemidir. Britaniya daxili siyasətinin, bu krizin Britaniya daxili siyasətinin yansımasına yaraşır. Məncə, xarici siyasətinə də yansımaları olur. Mən xarici siyasətin, ümumiyyətlə, ölkənin xarici siyasətini keçməmişdir. O keçən də dedik ki, bizim auditoriyacın çox yəqin ki, bir tənə xarici siyasət daha maraqlıdır. Çünki daha çox bizi bəlkə də maraqlandıran, ümumiyyətlə, siyasi tarixi sevilən, siyasi tarixi həvəsli olan insanlar üçün daha çox detallar var ki, bilirik ki, Britaniya artıq bəlkə də 5-6 əsrə yaxındır ki, qlobal siyasi sistemin ən önəmli parçalarından biridir. Bütün dünya müharibələrində, bütün böyük müharibələrdə iştirak edib və baş oyuncu olub. Bu mənada Britaniyanın eləndiyin zamanda Britaniya keçmiş süper gücdür. Buna görə də Britaniyanın bütün qlobal səviyyədə bir mirası var. Belə deyək də, yumşaq güc mirası var. Eyni zamanda bunu da istifadə eləməyə çalışan bir ölkədir. Son illərdə bunun faydasını götürməyə çalışan bir ölkəyə çevirməyə çalışır. Amma mən xüsusi unikal olaraq sənə bir sual vermək istəyirəm ki, yeni kral var Britaniyada və biz kralın daxili siyasətə təsirlərini yəqin ki, görməyəcəyik. O çox böyük ehtimal anasının yolunu, belə deyək də, kraliçanın belə, maksimum dərəcədə daxili siyasətdə, belə deyək də, neytral qalmaq yolunu davam etdirəcək kimi bir görüntü verir. Amma xarici siyasətdə Charles'ın yeni yanaşmalarının olduğu və yeni, belə deyək də, baxışının olduğu, ortaya qoymaq istədiyi yeni bir yanaşma olduğu deyilir, iddia edilir. Sən bu iddiaları necə izah edə bilərsən? Çox maraqlı sualdır və məncə çox elə bil çox da müzakirə olmayan sualdır. Çünki adətən məsələn Britaniyanın siyasəti ilə danışanda 99% məndə yəni təhlil yazılar bu sırf hökumətə fokuslanır, partiyalara yəni kral elə bir simvolik fiqur kimi nəzərdədir. Amma yəni mənim şəxsi fikrimcə bu tam düzgün deyil. Çünki məsələn Britaniyanın siyasətində qeyri-formal strukturlar, yəni yəni şəbəkələr, belə deyim də, bu hansı köklü
maraqlardakı məsələn məsələn lobbiləri, təhsil qruplar həmişə çox çox böyük, çox kritik rol oynayırdı. Və təbii ki, məsələn krallar bir yəni təbii ki, Britaniyanın aristokratiyasının belə flaqmanlıq olaraq belə deyək. Təbii ki, yəni bu tam yəni tam olaraq təsirsiz qala bilməz. Məsələn, mən əslində razı deyiləm ki, bu məsələn hansı ki belə maksimumları uzaq durmaq həddində tərəfi. Okey, yəni bu təbii ki, yəni o məsələn Britaniyanın o siyasi oyunu var, oyun qaydaları var. Hansı ki elə bir monarxı uzaq saxlayır gündəlik siyasətdən. Amma eyni zamanda məsələn onlar sırf şəxsiyyət olaraq o baxımdan çox fərqlidir. Yəni əslində məsələn onun hansı həqiqətən yəni məsələn əgər siz o məşhur Crown serialını izləmisinizsə, ümumiyyətlə oxumusunuzsa, o həmişə yəni əmindir ki, həqiqətən monarxın rolu maksimum olaraq elə bir o stabilliyi saxlamaq, heç kimə üstünlük verməmək, öz fikirlərini göstərməmək. Yəni borcları bundan ibarət. Bu məsələn Charles fərqli bir adam kimi tanınır və hətta məsəl üçün onun məsələn şahzadə olan vaxtı bu onun bir şəxsi fərqliliyi çox vaxtı problem kimi dəyərli olurdu ki, əslində bu adam adamın öz baxışları var və o baxışlarını çatdırmağa əlinmir. Və məsələn bilir ki, bu məsələn Charles elə bir tane də o yaşıl siyasətdir, o ekoloji və ekologiya bu məsələlərin qaldıran ilk adamlardan biri idi, hələ 80-ci illərdən o vaxt, yəni bu gündəmin aktiv olan istəyirmiş və onun özünün öz orqanik fermaları var, məsələn, müəyyən kurslar, məsələn, o akademiyası var, harada ki, belə o etik, belə deyək, etik kənd təsərrüfatı, yəni bu cür məsələlər qaldırılır. Ondan başqa, ümumiyyətlə, Charles yəni müəyyən qədər solçu da demək olmaz, amma həm belə inklüziv, hətta insanlara belə insan daha yaxın, daha yəni kömək gələn bir monarxiyanın tərəfdarı idi. Və bəlkə də məsələn bu Britaniyada məsələn liberalist o baxışda güvələrə bəlkə də müəyyən bir yəni şey verə bilər, bir hansı bir. Xarici siyasətə gəldikdə isə məsələn maraqlıdır ki, bu Charles yəni mən şəxsən onun aktiv siyasətdə, yəni belə deyim, bu foreign policy making belə deyək, hansı kəşfiyyatla bağlı məsələ, onun yəni, yaxından bağlamasını deyə bilmərəm, ən azı bildiyinə qədər. O daha çox, məsələn, Britaniyanın həqiqətən o yumşaq gücü və ümumiyyətlə adamın yəni, müəyyən elə bir qlobal konservativ, dini dairələrlə bir çox adamın yəni, yaxınlığı deyilir. Məsələn, bir tərəfdən o atasının oğlu kimi, yəni pravoslav kilsəsinə çox böyük maraq göstərirdi, yəni hələ cavanlığından və məsələn, tez-tez o Yunanistanda olasının o məşhur Afon monastırlarına getməyi, oranın ən nüfuzlu keşişləri ilə yaxının, yəni dost olması, onlara dəstək verməsi, bunlar məlum məsələdir. Eyni tərəfdən, Charles dedi ki, Britaniyada ən tarixində ən müsəlmanlara yaxın, müsəlmanlara dəstəklənən bir monarx kimi tərəfdə qalmaq səbəbi məlumdur. Əslində, hələ, məsələn, 90-cı illərdə o vaxt bildirmişdi ki, mən ki, bir dinin, yəni, mən öz titl üstündə, məsələn, bir tane monarxlarının titlları arasında, məsələn, Defender of the Faith, yəni dinin qorucusu, bu da təbii ki, Amerikan xristiyanların Amerikan qolu yazılır, o var. Amma bu vaxt Charles fikirləşdi ki, o, indiki müasir Britaniya üçün yəni dinlərin qorucusu olmaq, titl daşımaq daha düzgün olacaq. Düzdür, tam olaraq yalaşmadı. Yəni bu ənnəvi titlları saxlanıldı. Yəni, o da yəni bir növ kompromis kimi etdilər. Çünki yəni, məsələ bir mənalı qarşılanmadı. Amma yenə də bu Charles'ın bu düşüncəsi məncə maraqlıdır. Maraqlıdır. Və ümumiyyətlə, məsələn, bir də bildiyiniz kimi son illərdə Ukraynanın gələn məsələn, müharibəyə görə, yəni Konstantinopol patriarxanın rolu artmaqdadır pravoslav dünyasında. Çünki indi, məsələn, Ukrayna kilsəsi, əlbəkə, rəsmi olaraq Rus təbəliyindən, Konstantinopol təbəliyindən keçirildi. Və məsələn, o da ki, məsələn, Konstantinopol patriarxatı da, yəni əsrlər boyu elə bir bu pravoslav dünyasının, İslam dünyasının əlqəndə bir faktordur. Çünki o İstanbulla bütün Türkiyə şəhəridir. Və elə bir, məsələn, fikirlər, yəni
Yəni mülahizələr var ki, məsələn, Çarzla bağlı dairələr, məsələn, Britaniya ilə Türkiyə o arasında bir o yaxın tərəfdaşlıq. Və ümumiyyətlə Britaniyanın potensialı özünü şərqi Aralıq dənizi regionunda özünü bir növ yəni stabilin garantoru və ümumiyyətlə buranın belə deyim də bir inteqrasiyasının bir aparan bir güvə kimi görmək vasitəsiz də belə. Bəli. Məsələn, halbuki ki, son illərdə yəni biz görürük ki, məsələn, məsələn Türkiyə Yunanistanın böhranı var, məsələn, Türkiyə İsrail, məsələn, düzdür. 2022-yə qədər Türkiyə İsrail arasında münasibətlər çox gərgin idi. Və məsələn, məsələn, ki, məsələn, bu Liviya məsələsi. Amma bütün bu məsələlər məsələn Fransa çox aktivdir və daha çox destruktiv faktor kimi. Yəni burada yəni ki, konfliktləri alovlandıran, məsələn, Türkiyəni sıxışdırmağa çalışan. Məsələn, Britaniya əksinə həmişə elə bir məsələn görürdü ki, yəni bu proseslərdə konstruktiv maraqlarına yaxın idi. Olduqca sakitdi. Əslində sakit durması da bir növdə Türkiyənin dəstəklədiyi kimi şərh olunmağa başlayırdı. Mən nəzərə alaraq ki, bəli, sizin bu fikrimi tamamlayım. Məsələn, nəzərə alaraq ki, məsələn, Türkiyənin aslan böhranı potensial olaraq bütün o makro, məsələn, region üçün, yəni həm Aralıq dənizi, həm Avropa, həm yaxın şərqdə vəziyyəti çox ciddi şəkildə yəni poza bilər bu bir vəziyyəti. Yəni, zəhər etmək olar ki, həqiqətən Britaniyanın, məsələn, bu regionda elə bir öz elə bir himayədarı ola biləcək bir, hansısa bir yeni balansın tapılmasının, yəni tapılmasının, qurulmasının tərəfdarıdır və bəlkə xarici siyasətin üstünlüklərindən biri bu ola bilər, məsəl üçün. Ümumiyyətlə, Cəlilən, sən Türkiyəyə yaxın izləyirsən, məsələn, son aylarda, məsələn, sentyabrdan sonra, məsələn, Britaniya-Türkiyə arasında münasibətlərdə, onların əməkdaşlığında hansı yeni trendlər var? Hə, deməli, bu mövzuya yaxşı toxundun, Türkiyə gətirdi. Bildiyimiz kimi bu may ayının 14-ü gözlənir ki, Türkiyədə seçkilər olsun. O olduqca, belə deyək də, əhəmiyyətli, Türkiyə tarixinə olduqca böyük əhəmiyyət kəsb edən və Türkiyənin gələcəyinə yön verəcək bir seçki olacaq. Ki, hal-hazırda demək olar Türkiyə siyasətinin demək də, əsas hissəsi sırf seçkiyə fokuslanıb, seçkinin belə deyək də, qalib gəlməyə çalışan qüvvələrin aktivləşdiyi bir vəziyyətdir. Mən fikirləşirəm ki, Erdoğan hökumətinin bu prosesdə Britaniyaya çox böyük ehtiyacı olacaq. Çünki demək olar ki, Britaniya qərbdəki belə deyək də, major, əsas böyük qüvvələrdən Türkiyə ilə münasibətləri olan, Türkiyə ilə münasibətlərə önəm verən və Türkiyənin tezislərini anlayan, Türkiyənin tezislərinə də belə deyək də, anlayışla qarşılayan yeganə ölkədir. Ona görə də əslində Türkiyə, İngiltərəni, Böyük Britaniyanı və yaxud belə deyək, qəribə təsir edə biləcək, öz tezislərini qəribdə qəbul etdirə biləcək bir, deyək, bir lobbici kimi istifadə, xüsusilə Amerikada qəbul etdirə biləcək bir həm lobbici kimi görür. Eyni zamanda da son illərdə məşhur belə bir şey var ki, regionda qütüblərin formalaşması, regionda qütüblərin bir-birinə, regional qüvvələrin bir-birinə əməkdaşlığı, belə deyək də, birləşdirərək daha böyük oyuncu olmağa çalışması bir vəziyyətidir, belə deyək, beynəlxalq siyasətdə. Bu baxımdan da, eyni zamanda da Türkiyənin İngiltərə, Britaniya ilə bir blok qurmaq hazırlığında olduğu sanki görünür. Çünki bunların, bayaq sən dediyin, həm Şərqi Aralıq regionunda, olduqca kritik Şərqi Aralıq regionunda, həm Şimali Afrikada, həm Yaxın Şərqdə, həm də, belə deyək də, Türk coğrafiyasında, xüsusi olaraq Cənubi Qafqaz, Mərkəzi Asiya regionlarında bu iki ölkənin öz maraqlarını bir-birinə uyumlaşdırması, uyğunlaşdırması görürük ki, məsələn, 2-3 gün qabaq Hulusi Akar'la Ben Wallace görüşdü ki, Ben Wallace da, yəni ki, mənlə razılaşacaq, hal-hazırda İngiliz Mühafizəkar Partiyası içində, bəlkə də xarici siyasəti, hətta deyərdim ki, artıq Ben Wallace xarici siyasəti də, belə deyək də, onun üzərindən aparılmağa başladı. Bir diplomat kimi də çıxış edir. Mən də bunu razıyam, çünki ən birisi əslində bu uzun müddətdə öz vəzifəsini öz bölgəyə saxlayan bir adamdır və əslində Britaniya, bəlkə Britaniya siyasəti üçün bu əslində tipik bir şey deyil, çünki onlar adətən nazirlər tez dəyişir və elə bir məsələn, nə var ki, məsələn, insanlar elə bir ki, öz sahəsini dəyişir. Məsələn, üçün, dünyanın kənd təsatı naziri, məsələn, iqtisadiyyatlar və yaxud xaricisi də gələ bilər. Amma məsələn, görürsünüz ki, bu olur, illər bu, bu müdafiə həyat məsələsi ilə məşğuldur. Bu deməkdir ki, bu Britaniya üçün həqiqətən bu, bu dəqiqə baş verən başlar, məsələn, Ukrayna müharibəsi, ümumiyyətlə bu
neden olan geri stabilliği bu konfliktlere bastı. Ki bunları dedim, bunlar da sözün demeye heyetin prioritetlerden. Bəli. Volosun da çox ciddi şəkildə Türkiyəyə fikir verdi. Yəni Türkiyə üçün önəm verdi. Görür ki, dəfələrlə Türkiyə gəldi. Expo'da Türkiyənin hərbi məhsullarının Expo'sunda Volos gəldi, iştirak elədi. Eyni şəkildə bir təlimə gəldi, baxdı. Və məsələn son bir il ərzində 2022-ci ilin fevral ayına bu günə qədər Volos Akar arasında 8 dəfə görüş olub. Birbaşa təmas, üzbəüz görüş olub. 3 dəfə də telefon danışığı olub. Bütün prosesdə görünür ki, geosiyasi məqamlarla yanaşı Britaniya Türkiyəni hərbi cəhətdən də hazırlanmasına çalışır, hazırlanmasını belə deyək də upgrade edilməsini istəyir olsun. Bu bizə əslində bir işarə verir ki, bu iki dövlət arasında həqiqətən də ciddi bir inteqrasiya prosesi gedir. Eyni zamanda belə bir iddia var ki, Türkiyə əgər Amerikadan F-16 modernizasiya belə deyək də prosesini Amerikadan təmin edə bilməsə 4.5-ci nəsil qırıcılar üçün Türkiyənin Britaniya ilə bir belə deyək də ehtimal var ki, Britaniyadan təmin edəsin. Xüsusilə Eurofighter Typhoon qırıcılarının 4.5-ci nəslin Britaniya tərəfindən Türkiyəyə satılması məsələsi aktuallaşıb. Bu barədə müzakirələr var. Əgər bu proses baş tutsa, çox maraqlı olacaq ki, təsəllin Yunanistanın 4.5-ci nəsil qırıcılarını, Rafaelələrini Fransa təmin edir. Türkiyənin 4.5-ci Eurofighter Typhoon qırıcılarını isə Britaniya təmin edir. Əslində bu, Şərqi Aralıqdakı oyunun real mənzərələrindən biridir ki, Avropa qüvvələri Şərqi Avropada, Şərqi Aralıqda necə bir oyun görmək istəyirlər, necə bir, hansı, belə deyək də, aktorları yaxın durmaq istəyirlər. Bu özü belə deyək də gələcəkdə ciddi müzakirə olunacaq proseslərdir. Hə, onda deyirlər, o düşmək üçün qidadır, düşmək. Bu sort İndi bu proses və eyni zamanda çox bu Britaniya ilə Türkiyənin yaxınlaşmasını təşkil verən proseslərdən biri də Ukrayna oldu. Biz bilirik ki, Ukrayna müharibəsinin baş oyunçularından biri idi Britaniya. Johnson dövründə daha aktiv idi, sanki bu aktivlik Sunak dövrü ilə bərabər yavaş-yavaş enişə keçməyə başladı. Amma eyni zamanda biz görürük ki, Britaniya yenə də müasir döyüş tankı göndərən, Ukraynaya müasir döyüş tankı göndərən ilk ölkə oldu ki, bir eskadron Challenger 2 tankının Ukraynaya göndərilməsi qərarı alındı. Bu da artıq digər Avropa ölkələrinin də, digər qərb ölkələrinin də artıq daha yüksək, belə deyək də, ağır silahlar göndərilməsi prosesinə start verdiyinin başlanğıcı kimi görünür ki, Britaniya bu başlanğıcı, bu cığırı açdı Britaniya. Bu mənada Britaniya yenə də sanki aktivliyini, sentyabr ayından bəri düşən aktivliyini yenidən sanki bir addımla bərpa eləmiş oldu, yenidən bir öncü oldu, yenidən bir, belə deyək də, liderlik etməyə başladı Britaniya Ukraynaya silah yardımında. Ümumiyyətlə, Britaniya-Ukrayna siyasətindəki gözləntilərinin dəyişmədiyi məncə fikrində səsəndə. Məncə, mən razıyam bunlara. Məsələn, son aylarda, məsələn, Britaniyada hökumət böhranı fonunda, məsələn, Boris Johnson getmək fonunda elə bir fikirlər səsləndirildi ki, yəni artıq, məsələn, ki, London çox iddialı özünü apardı ilk aylarda və onun elə bir ki, o iddia səviyyəsini təmin edə bilmir uzun müddətdə və ki, buna bu ehtimal elə, öz aktivliyi azalacaq. Yəni, elə bir fikirlər səsləndirilirdi. Məsələn, keçən ilin payızında, məsələn ki, buna dair bir sübhələr var idi. Amma məsələn, Ben Wallace'ın sonucu məsələn, bəyanatları ki, biz Ukraynanın yəni, yanında olacaq, duracaq və Ukraynanın uzmasına heç vaxt imkan verməyəcəyik. Putin buradan tərk eləsin. Nəli olacaq, yəni, yine lazım Ukraynanı alacaq, geçdiniz. O sözləri açıq-açıqa dedi. Deməli ki, bir tane öz fikirlərini dönərini döyür. Yəqin ki, məsələn, payızda sadəcə elə bir növ pauza götürürdü ki, çünki həqiqətən yəni o iqtisadi problemlər istər bir ölkə üçün, üstə də demokratik ölkələrdə, yəni xarici siyasət aktivliyinin müəyyən qədər imkanlarını azaldır. Eyni cür Türkiyədə də baş verir. Ya da Türkiyədə bizim şahid olduğumuz iqtisadi böhran Türkiyənin Ərəb siyasətini dəyişdi, Türkiyənin İsrail siyasətini dəyişdi, Türkiyənin belə deyək də qoşları ilə Məsələn, bu fonda ümumiyyətlə elə bir fikirlər vardı ki, və mən qismən ona qoşuluram ki, Britaniya bir növ özünü ki, ABŞ-a rəqib kimi yox, amma yəni lazım olan əvəzləyici kimi görürdüm. Əvəzləyici yəni daha çox yəni təbii ki, global tam global
miqyasda yox, məsələn bəzi regionlarda rol qopartmağa çalışırdı. Yəni mənim fikrim odur ki, yəni ABŞ çox overstretch olub və yəni ABŞ-ın daxili problemləri, o siyasi güdləşmə, yəni orada ümumiyyətlə aktiv xarici siyasətin çox baxı olmaması bu ABŞ-ın obyektiv olaraq imkanlarını azaldır və onlara ki siyasətinin effektivliyini çox endirir və ki Britaniya ilə ki o boşluqları doldura bilər və əslində bir növ məncə elə ki bu Britaniyada post-Brexit ki o Sir Johnson yaxın bir şeylər. Bunun Brexit-dən sonrakı Britaniyanın müəyyən qədər əsas məqsədi kimi yəni ideal məqsəd kimi görürdü ki, okey, bu bizim bir uzun müddətdə bir strategiya ola bilər. Yəni sonuncu ki məsələn bu məsələn Ukraynada bəlkə də ABŞ-ın getdikcə aktivləşməsi və özünə o qədər həcrlərə getməyi və o qədər Ukraynada aktiv şəkildə yəni kömək etməyə keçməsi əslində bəlkə səbəblərdən biri oydu ki, məsələn Vaşinqtondan da bunu başa düşdülər və gördülər ki, yəni ABŞ öz liderliyini qorumaq üçün gərək yəni daha proaktiv olmalıdır. Bəlağıdır ki, məsələn bir növ ki, Vaşinqtonun arasında həqiqətən bu münasibət hansı dedim, hansı formada davam edəcək. Məsələn, Türkiyədə biz açıq-açıq görürük ki, məsələn, ABŞ Türkiyəyə qarşı daha çox çəkdi qalqada, məsələn, Yunanistana müəyyən kömək göstərir və bu da əslində çox belə qızıl müzakirələr səbəbidir bu prosesler. Mən məsələn, şəxsən elə görürəm ki, yəni ümumiyyətlə, Britaniya, məsələn, Britaniya üçün bu dəqiqə elə bir Rusiyanı məsələn Şərqi Avropada və Mərkəzi Asiyada elə bir artıq uzaqlaşdırmaq, onu sıxışdırmaq. Bu digər tərəfdən də yaxın Şərqdə elə bir daha sabit, daha işlək bir yəni rejimin formalaşması yəni kimi görür öz prezidentlərini. Və Türkiyənin rolu ona görə vacibdir, çünki Türkiyə yeganə ölkədir ki, həm Şərqi Avropa və Mərkəzi Asiyadan, Cənubi Qafqazın azadından, yəni, təbii ki, daim burada. Həm də yaxın şəkildə real ki, güc rıçakları, güc imkanları olan yenə dövlət. Yəni, təbii ki, mən ABŞ planını saymıram, yəni, by default ABŞ elə bütün dünyada yəni ki, öz gücünü təbii etməyə çalışır, amma yəni, deyirəm ki, yerdə olan, yəni, həm də Fransa məsələn can damarı olan Fransanın belə deyək də Şimali Afrikaya da nüfuz eləməyə bacaran bir ölkədir Türkiyə. Ona görə də əslində Türkiyəni Fransanın da ambisiyalarına qarşı bir belə deyək də bariyer olaraq istifadə edə bilər. Məncə ümumiyyətlə son 20 ilin ümumiyyətlə nə kimi tərəfdə ümumiyyətlə dünyada o yaxın şərq problemi çox elə bir qabaq formada yəni özü göstərdi ki, burada elə bir ədalətli və aşağı yuxarı yəni burada yəni elementar belə deyim də bu sənətlərə cavab verən bir qayda bir nizam yaratmaq alınmır və ABŞ-ın addımları ancaq vəziyyəti pisləşdirir. Məsələn, Əfqanistan tutmuş İraq və sonra məsələn İsrail o fəlsəfi problemi getdikcə həll olunması, Suriya müharibəsi və təbii ki Rusiyanın Suriyaya girməyə məhdud olması burada seçməyə də bunun bağlı idi. İranın da burada rolunu atması. Və məncə bütün güvənə başa düşür ki, kim ki yaxın şərqi daha elə bir yəni belə bir az yəni az halçı daha qaydalı bir hala sala bilər. Bu məsələn bu həmin güvə üçün çox böyük bir yəni necə deyim qazanc olacaq. Yəni, bir prestij olaraq yəni ki çox qabaq edə bilər bundan. Və ona görə təcrübə deyil ki məsələn ki Britaniya məsələn Türkiyə bu qədər böyük stavka atır. Məsələn, son günlərdə, yəqin ki, sən izləyirsən ki, Britaniya İranla da açıq-açıq konfrontasiya getməyə başlayır. Yəni, səfir geri çağırıldı, məsələn, İrana qarşı çox sərt bəyanatlar edildi. Və yəni, yəqin ki, biz bu tendensiyanın davını görəcəyik. Məsələn, bana xalda ki, Türkiyədə də, yəni, indi bu dəqiqə vəziyyət elədi ki, müəyyən qədər ambivalent yanaşma var bu yaxın şərqə. Yəni, bir tərəfdən, məsələn, Türkiyənin məsələn, o güc strukturları, yəni bu güc etası, həmişə İranı, yəni bir rəqib kimi də, bir köklü rəqib kimi görür və məsələn Suriya məsələsində də özünü göstərir. Məsələn amma digər tərəfdən məsələn o prezident Erdoğana yaxın məsələn dayanır daha praqmatik olmağa çalışır. Yəni ki, İranla müəyyən qədər məsələdə saxlamağa çalışırlar. Məsələn Suriyanın barışıq prezident Əsəddən barışıq indi
məsələsi ilə gündəmdə var Türkiyədə. Və mənim fikrimcə elə ki, məncə Britaniyanın bu yaxın aralı səyləri bu Türkiyədə daha çox elə bil bu daha yəni necə deyirlər hoax da yəni şaya iddia şaya da İran sürə anti İran yəni İsrailin yaxınlaşmasının tərəfdarı olan bu cür yəni bir ki fikirlərin bu cür baxışların qalib gəlmək üçün yəni məncə çalışacaqlar. Bəs bu burdan çıxan bir şey, bəs burdan biz Britaniya, Türkiyə, İsrail xəttini belə deyək də, məsələn, Şərqi Avropa dedik ki, Britaniya, Polşa, Türkiyə xətti üzərindən bir konfiqurasiya qurula bilərdi, bəlkə Şərqi NATO yaradıla bilərdi, dedi, belə deyək də, Şərqi Avropanın özünün tərkəsi. Eyni zamanda da yaxın şərqdə Britaniya, İsrail, Türkiyənin belə deyək də, birgə yarada biləcəyi oradır. O da çox maraqlı məsələdir. Yəni, məsələn, Şərqi Avropada mən düzüm, mən əvvəl elə fikirlər məndə də var idi. Son vaxtlar görürəm ki, ABŞ həqiqətən öz ağırlığını qoyur. Yəni təsirini gücləndirir. Məsələn, son olur ki, məsələn, Şərqi Avropada o bədim, radikal antirus məsələn, Polşanın başlamaqla, o radikal antirus məsələn, güvəni birləşdirmək üçün yəni, çox cəhd göstərir. Məncə, daha çox ona görə Britaniya yaxın şəkildə fokuslaşacaq. Ona görə bu İsrail məsələsi doğum maraqlıdır. Və Suriyada məsələn, getirmək lazımdır ki, məsələn, bu yeni Netanyahu hökumətində bu çox o, ifrat saxçı güvənlər, məsələn, yəni nüfuzludur. Məsələn, hansı ki, yəni, bu da məsələn, böyük ihtimal, yəni, ABŞ-da, Kongresdə, məsələn, demokratların tərəfə xüsusilə İsrailə bir növgün almaq, İsraillə uzaqlaşmaq yəni, səsindən gətirib çıxara bilər. Və bu fonda əslində həqiqətən, məsələn, Britaniya üçün yəni, bu fürsət fürsətdir bəlkə də. Yəni bu İsrail ABŞ-ın razılığını elə bir hansı öz üçün istifadə eləmək. Amma bu çətin məsələ çünki təbii ki məsələn Britaniya üçün onun ənənəvi ərəb partnyorları çox vacibdir. İslam dünyasında tutmuş. İslam dünyasındakı bir təsir. Bir halda ərəb Amerikaları mı, yəni Qətər mi, Səudiyyə mi? Yəni təbii ki onlar üçün də İsrailin bu cür belə deyim, İsrailə getməyə də bir problem olar. Əlbəttə bu yəni bu böyük bir yəni bunun yəni Britaniya hökumətinin özünün Britaniya elitasının Netanyahu'nun irsi tərəfdarlarındakı ki, tolerans şeyinə qədər olacaq. Mən fikirləşirəm ki, bəli, fikirləşirəm ki, bəlkə də o anti-İran istiqamət pratik oldu bilər. Çünki o İran elə faktıdır ki, həm elə bir ki, bir çox ərəb ölkələrdir, həm də İsrail-i, Türkiyə-i belə deyim. İndi yox, bu da yox, amma potensialı aslında Türkiyədə o potensial var. Yəni, regionda bir çox güvənəli, elə bir ki, bir tər, elə bir ki, bir növ birləşmə, yəni bir cətləni birləşdirmək üçün bir simvoldur bu İran faktoru. Məncə də, onun gibi biz London, Tehran düşmənçiliğinin artmasını görəcəyik. Çox böyük ehtimalla London, Tehran düşmənçiliğinin arxa planında da bir Fransa-İran yaxınlaşmasından belə deyək də, qaynaqlanan məsələlər də təsir edə bilər, yəni xüsusilə Fransa-İran. Mən təkid edirəm ki, bu Britaniya, Türkiyə, İsrail və Fransa-İran belə deyək də, Livan bəlkə də, Fransa-İran, Livan belə deyək də, xətti arasında mübarizə haqqında növbəti verilişdə danışdı. Məncə bu ayrı bir ayrı bir bölüm məncə bu əbii ki bu Türkiyə məsələn bu tərəf Türkiyə elə bil bu yəni əlaqəçiliyinin böyük bir hissəsi də Mərkəzi Asiyadır. Çünki bu böyük bir necə ki əbii ki Şiə dəhlizi var deyirlər ki və ümumiyyətlə İran Hindistandan elə bil Ağdənizə tutmuş öz dost özün dostlar əhatə eləməyə bilir. Məsələn yəni var. Məncə elə bil məsələn bir tərəf çalışır ki elə bil ki bu Türkiyə əlaqəsində olan Mərkəzi Asiyada Çindən əbii ki o tərəfdən elə ki lap Aralıq dərzə gibi İsrailə kimi elə bilir, böyük bir kəmər elə bilir. Kəmər, Türk kəməri də elə bilir, Turan elə bilir, bu iddialar deyilir. Təbii ki, məsələn, İsrail ələb faktoru var, o sırf Turan demək olur, Turan təkcə elə bilir. Mən Mərkəz Asiya sandım, Mərkəz Asiya'da, Mərkəz Asiya'dan gətirib. Yəni bu böyük mövzudur, yəni məncə bu ayrıca başlamaq lazımdır. Bunu təbii ki, tək Britaniya oyuncudur, bunu başqa oyuncular da var. Olar, biz bunun üçüncü Britaniya xarici siyasətindən bağlı, üçüncü daha regionlara fokuslandırmış, sırf yaxın şəkildə. Başqa bir mübarizəyə belə bir fokuslanmaq bağlı olardı. Bir də Ukraynanın bağlı, sadəcə məsələn bir dənə istəyirəm o da tamamlayın. Çünki o sual, məncə sualı biraz yaxşı qoydum. Ki, mənim fikrimcə, yəni burada məsələn maraqlı bir məncə, kombinasiya var. Yəni, yəni ki, müharibədən ilk günlərinə, məsələn, NATO-nu götürsək, məsələn, NATO-da ən aktiv anti-Rusiya, yəni ölkə Britaniya imiş, yəni, üstələ, məsələn, bəlkə də bu Avqust aralığına qədər. Eyni tərəfdə ən belə Rusiyanın yəni, sülhə danışıqlara çağıran, yəni, sülhə çağıran bir
götür ki. Yani. Ama halbuki ki bu yani biz elə baxsaq, yani o ikisi hər öz tərəfindən elə bir bir növ Rusiyanın belə bölgəni zəifləməyə çalışır bir növ. Elə bir biri elə bir ki aktiv koalisiya yığmaqla, Ukrayna silahlar, yani güvvə verməklə, digər tərəfdən də elə bir Rusiyadan mümkün qədər yani çünkü tabii ki Rusya hükümetinde de yani müharibini istemeyen yani, birçok güvenler var. Ve tabii ki onlar da mesela Türkiye'nin verdiği tekliflerle yapışırlar bir son bir kan fırsat gibi. O da bir defa Rusya dahilinde bir nöğün kadar zehrenme. Aynı zamanda öyle bir ki Rusya'nın öyle bir o Kafkas, Merkezi Asya siyasetine təsir etmek. O ki o Rusya, o ülkelere gelen tehlikelerin karşısını almak gibi. Yani istikrar. Ona göre bəli, mən, yani ola bilsin ki, yani bu cür elə bir ki, belə biz görünən bir elə bir ki, fərqliliyik, əslində bir planın bir səsidir. Planın bir parçası olsun. Mən. O onun özü belə çox ayrı bir mövzudur. Çox. Yəqin ki, mən fikirləşirəm ki, bir gələn ilin sonuna kimi biz bəzi mənzərələri daha dəqiq görməyə başlayacağıq. Həm Britaniya xarici siyasətindən bağlı, həm Britaniya-Türkiyə ittifaqından bağlı, eyni zamanda Şərqi Avropada Ukrayna müharibəsindəki belə deyək də dəqiq nəticəni yavaş yavaş görməyə başlayacaq. Mütləq, yani. Əksər şəxslər deyir ki, bu yəni bu yəni dünya yəni böyük yəni dünya müharibəsi deyə, bu da siyasi böhran mı deyə. Yəni bu 2023-2024 ərzində davam edəcək. Yəni, tamam, tamam. Biz bunu ki, yəni ki yəni nəyə gətirib çıxacağını ondan tez yəni görə bilməyəcəyik. Görə bilməyəcəyik. Yəni. Ona görə yəni təklif edirəm ki, artıq məsələn bu mövzuda məncə lazım olan məsələyə toxunduq. Yəni də məncə burada bir tamamlayaq bu məqamda və növbət söhbətlərimizdə artıq başqa bir uzadıq. Sağ olun, bizi izlədiyiniz üçün təşəkkür edirik. Sağ olun. Sağ olun.